Salam, hər vaxtınız xeyir olsun, dəyərli müştərilərimiz. Bu gün Xırdalan şəhərində, deməli, Avpark yaşayış massivinin düz arxasında bax görsənən bina, bu bina Avparkın binasıdır. Evlərimiz yerləşir Avpark deməli massivinin düz arxasında. Həyət evləridir. Çoxlu sayda 2 mərtəbəli 3-4 otaqlı həyət evləridir. Düz yola baxan hissəsidir. Belə bir asfalt hissəsi var. Bütün hamısının mərkəzi kanalizasiya sisteminə qoşulubdur xəttlər. Fasad görünüşləridir. Belə altı qarajdır. Üçlü ama çikili çikili. Deməli, 3-4 otaqlılar. Mən elə qarşı tərəfdən bir dənəsini çəkib sizə təqdim eləyəcəm. Arxadakıların da deməli qiymətlər 70-75 min arası dəyişir. 50 min ilkin ödəniş eləyib, yerdə qalmış məbləği də aylara bölərək ödəmək mümkündür. Getirəm bu boz rəngli evi sizə təqdim eləməyə. Belə bir balaca həyəti var, oturub durmağa, paltar sərməyə. Birinci mərtəbədə yerləşir. Deməli, bir sanitar qovşaq. Hal-hazırda evdə işıq olmadığı üçün deməli qaranlıq düşə bilər evimiz. Burada evimizin mətbəx studiya şəklində yığılmış qonaq otağıdır. Evimiz hardasa 120 kvadrat metrdən ibarət 4 otaqlı mətbəx studiya şəklində yığılmış 4 otaqlı həyət evi. İkinci mərtəbəyə qalxan pilləkəndir. İkinci mərtəbənin dəhlizidir. Belə bir dəhlizi var. Dəhlizin də pəncərəsi baxır yola. Yataq otaqlarından biridir. Digəri yataq otağı da burada. Bu da üçüncü yataq otağıdır. Bu evimiz 70 min manatla satışa çıxarılıb. Real nəqd olarsa qiymətdə yaxşı endirim olunacaq ev sahibi tərəfdən. Yox, kreditlə istəyirsinizsə 50 min ilkin ödəniş, 20 min də bölünəcək aylıqlara. Evin qazı, suyu, işığı daimidir. Sənəd bələdiyyə sənədidir. Qiymət də 70 min. 20 min aylıqlara bölünərək ödəniləcək. Arxadakı evlərdən də deməli iriləri var. Hansı ki orijinal 4 otaqdır. Onlar 75 min manatla satışa çıxarılıb. Onlarda da yenə ilkin ödəniş 50 mindir. Qalmış yerdə qalan 25 min aylıqlara bölünərək ödəniləcək. İsitmə sistemi evlərdə kombi sistemidir. Belə düz axıra qədər hardasa bir 10-15 dənə evdir. Sizin də satışda həyət eviniz, mənziliniz, torpaq sahəniz, obyektiniz varsa bizimlə əlaqə saxlayın, tez bir zamanda satılmasına köməklik göstərə bilərik. Və bu gördüyünüz bu Sierra evdir.